Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Təcili olaraq satılan 3 otaqlı, kürsülü, əla bir həyət evi çəkib təqdim edirəm. 3 otaq həyət evidir, satış qiyməti 45.500 manatdır. Təcili əlimyandı satılır. Real alıcıya cüzi bir miqdarda endirim olacaq. Balaca xudmani bir həyəti var, kürsüsü var, 4 daş kürsülüdür. 596 və 515 nömrə avtobusların açıqlarına yaxın bir məsafədə yerləşir. Tam təmirli bir həyət evidir. Deməli, daxil oluruq evə. Daxil olduqda sağ tərəfdə burada bizim qonaq otağı. Təmiri qaydasındadır. Təm təmiri olunubdur. 3 otaq 45.500 manatdır. Real alıcı ilə qiymətdə razılaşma olacaq. Evə daxil olduqda sağ tərəfdə mətbəx nəzərə alınıb. Qeyd edim ki, bazarda bu qiymətə 2 otaqlı həyət evi satırlar. 2 ayrı-ayrı yataq otaqları. Qəşəng geniş formada. Sadəcə evdə əşyalar çox olduğu üçün biraz dolu görünür. Əşyalar çoxdur və burada təmirli bir sanitar qovşağı. Qiymət 45.500 manat. Sənəd bələdiyyə sənədidir. Real alıcı ilə qiymətdə razılaşma olacaq. Notarial qaydada alıq-satqı eləmək mümkündür. Evlə bağlı əlavə nəsə sual olarsa aşağıda qeyd olan nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Dəyərli izləyicilər, sizin də Xırdalan şəhərində əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə bizə müraciət edə bilərsiniz. Çox